Həməyə salam. Bu videoda biz bəzi dimtez toplusundan bəzi e, ulduzlu suallara baxacağıq. Baxın burada qeyd olunub ulduz. Sualları keçməzdən qabaq bir şeyi xatırladım. 8-11-ci sinif e, riyazet şa şagirdləri, 8-11-ci sinif şagirdlər riyazetdən azılar yazıla bilərlər. Sentyabrın 1-dən dərslər başlayır. Əlaqə nömrəsi 055 607 66 33. Videonun alt kısmında bütün videoların alt kısmından tapa bilərsiniz nömrəni. Əgər WhatsApp-a cavab verilməsə, zənglə danışa bilərsiz. Həç də əlaqə sualları. Deməli belə bir sual təqdim olunub. Çox addımlı vuruqlara ayırması bölməsindən x + a mötərizə kvadratı - y + b mötərizə kvadratı = belə bir ifadə. Bu bərabərlik x y-nin istənilən qiymətində doğru olduğunu bilərək. Yəni x-ı y-ə burada istədiyiniz qiymətə verə bilərsiniz. 0 da bilə bilərsiniz. x y-ni ikisini də 0 edə bilər. Nə istəyirsə verə bilərsiniz x y. Yəni istənilən qiymətdə budur deməkdir. Sonra bilərək a-nı və b-nı tapıb bu ifadənin a + 2b ifadəsinin qiymətini tapmaq lazımdır. Demək, biz bilirik ki, müxtəsər vurma düsturuna görə iki ədədin kvadratları fərqi, onların kvadrat fərqinin cəminin hasilidir. Yəni burada qeyd eləmişəm. x^a üstə üstəgəl y üstəgəl b-nin x^a üstə - y - b-yə hasilidir. Yəni verilmiş birinci bərabərlik x bərabər innsol tərəfi budur. Baxın burada solda sol qeyd eləmişəm. Sonra bərabərlik sağ tərəf qalbu yerində x üstəgəl y üstəgəl 1 vurulsun y - x - y - 5. Sonra nə etmişəm? Əgər burada x üstəgəl y = a bərabər insaq tərəfində. Onda belə çıxır ki, burdan a ilə b-nin cəmi də burdakı yerdə qalan 1-ə bərabərdir. Ona görə belə bir ifadə almışam. a + b = 1-ə. Eyni qanunla uyğunluğa görə y x - y x - y bu tərəfdə var, sağ tərəfdə. Bizdə qaldı bir dənə a və çıxılsın b. Orada da bir dənə çıxılsın 5 qalıb sağ tərəfdə. Ona görə a - 5 b-ni də 5-ə bərabər olması olar onda bu ikidən tənliy, sistem tənlikləştirib həll edə bilərsən. Bunları alt-alta toplasaq b-lər gedər, silah olar. Aynalanı toplayanda 2a 1 ilə -5-i toplayanda -4. 2a -4-dürsə a-mız -2-dir. Yəni bu sadə tənlikdir. Bunun da xırdalığına getmirəm deyə mən birbaşa deyirəm. a-mənfi 2-dir. a-mənfi 2-dirsə istənilən bir tənlikdə burda yerinə yazsaq, ya birinci də, ya ikinci də Birincidə yerinə yazsaq, a -2dirsə, -2-nin üzərinə gələndə müsbət 1 eləyir, təbii ki 3. Müsbət 3. A-nın -2, B-nin müsbət 3 olduğunu görüb biz a^2b ifadəsini tapa bilərik. a -2 ^ 2, 2 * b, yəni 2 * 3 = -2 ^ 6 4. Yəni sualımızın düzgün cavabı 4-dür. Keçək alağ digər bir suala. Belə bir maraqlı sualdır. Belə bir maraqlı sualdır. A kvadratı bərabərdir a + 3 şərtini bizə deyib, bizdən a³ / 5 bölünsün a + 2-ni soruşur. Mən a³-ün yerinə a vurulsun a kvadratı yaza bilərəm. Ki a kvadratından istifadə edeyim. Mən a vurulsun a kvadratı yazdım, üstünə 5 gəldim. Məxrəc olduğu kimi qaldı a + 2. Sonra a kvadratının yerine ben dedim ki a plus 3 yazabilirim. Ona göre a, a kvadratının yerine a plus 3 yazılıb. a kvadratının yerine a plus 3 yazılıb. Aha. A vurulsun, A plus 3, üstüne gelsin 5, diğerleri yerinde kalıp, makraj da yerinde kalıp. İndi bunu A'nı mörteziye vurup atıram. A kvadratı üstüne gelsin, A'nı A'ya vurdum, A kvadratı vurdum 3'e. 3A, A kvadratı üstüne gel, 3A, 5 kaldığı yerinde, yine makraj kaldı yerinde. İndi digər tərəfdən a kvadratı yenə yarandı. a kvadratının a+3 olduğunu bilərək mən a kvadratının yerinə, burdakı a kvadratının yerinə a+3 yazmışam. a kvadratının a+3 yazılandan sonra bu a ilə 3a mənə 4a verir. Bu 3 ilə bu 5 mənə verir 8. Bunları da yazılandan sonra, bunları da yazılandan sonra sürətdən 4-ü mötərizə xaricinə çıxarsam, 4 mötərizə xaricinə çıxan içəridə qalır a+2. Ağə məxrəcdə də a+2 var. Bunlar bir-birini islah, ixtisar aparır. Bizdə qalır bir dənə 4. Yəni sualımızın cavabı 4, C variantıdır. Digər sual. Digər sual numunəsi də maraqlı bir sualdır. Deməli, açıq sualdır. Verilmiş bu ifadə ixtisar olunandır. Deyir ki, verilmiş bu ifadə ixtisar olunandır. İxtisar olunan yəni ki Sürətdəki ifadənin hər hansı bir vuruğu məxrəcdəki ilə ixtisar olub. Sürətdəki hər hansı bir ifadənin daha doğrusu vuruğun məxrəcdəki hər hansı bir vuruqla ixtisar olunması demək ixtisar olunmasıdır. Yəni məsələn sadə nümunə 4 başqa e, digər sualda izah olunmuşdur. 4a+2 olsaydı, bölücül a+2 olsaydı, burada a+2-lər xəsar olunur. Onda bizdən b-nin ala biləcəyi ədədi qiymətlərin cəmini soruşur. Və burada şərt verilib ki, a 0-dan fərqlidir. a 0 ola bilməz. Və b-nin ala biləcəyi qiymətləri soruşulursa məntiq olaraq deməli b burada 2 və daha artıq qiymətləri ala bilər. İndi baxaq. Bizdən verilən ifadə sürətinin a2-nin 3a-x-in 4 olduğunu bilərək mən bunu vuruqlara ayırdım. a-4, a+1. Yəni a-4-ü a+1-ə vurduqda bizə verilmiş bu sürət alınır. Aha. Və burada mən dedim ki, axı məxrəcdən onun biri vuruğu ixtisar olunmalıdır. Tutaq ki, a - 4 ixtisar oldur məxrəcdəki bir vuruqla. Məxrəcdə mən görürəm ki, a kvadratı şəklindədir. Yəni bu vuruqları ayıranda a çıxılsın nə sə olmalıdır? a çıxılsın nə sə? a + nə sə? Çünki müxtasar vurma düsturuna görə a kvadratı çıxılsın, tutaq ki, b kvadratıdır. Onda mən burada məxrəcdə a-x-in 4 birinci bunu, bunu nəzərə alıram. a-x-in 4 tutaq ki, ixtisar olsun. a-x-in 4 yaratmaq üçün mən b-yə məcbur 16 verməliyəm. müsbət 16. Niyə? Çünki 16 versəm a2-x-in 16 şəklində düşər. a2-x-in 16-nı qırağdan yazıram sizə. a-x-in 4 a+4. Yəni çünki bunu müxtəlif vurma düsturuna görə hamı bilir. a-x-in 4 a+4. Mən dedim ki, a-x-in 4-ü ixtisar aparıram? Bəli, aparıb bilərəm. Onda mən burdan düzgün yanaşmışam ki, B-yə müsbət 16 verməliyəm. Bu çıx sizi çaşdırmasın. Burdakı çıx elə burdakı çıxdır. Yəni B-yə mənasında müsbət 16 vermişəm. B-nin bir qiyməti 16-dır. Sonra mən indi A+1-i ixtisar aparmaq istəyirəm. A+1-i. Deməli məxrəcdə mən A+1 yaratmalıyam. Onu da mən necə yaradabilirəm? Təbii ki, B-yə 1 verməylə. Çünki B-yə 1 versəm A kvadratı - 1 yaranar. Bu da a+1 biz bilirik ki a+1 və a-1 şəklindədir. Müxtəsər forma üçün. Ona görə a+1-lər ixtisar gedə bilər. Onda mən b-yə -yəni nə tapmış oldum? Bir dəfə müsbət 16, bir dəfə də müsbət 1. Burda da qeyd eləmişəm. Onda mən bunların ədədi qiymətlərinin cəminin soruşulur. 16-nın üzərinə 1 gəlsəm, elə yar məndə 17. Cavabımız 17-dir. Digər bir sual nümunəsi. Belə bir maraqlı bir tənlikdir. Və bu tənliyin müsbət, baxın, tənliyin müsbət kökünü soruşur. Yəni ola bilər ki, 1, 2, 3 və ya da, daha çox kök olsun, amma bizdə müsbət isə soruşur. Baxın, verilmiş tənlikdə, verilmiş vuruqlarda x kvadrat üstə gəlsin x, daha doğrusu, x kvadrat üstə gəlsin 2x. Burda da həmin ifadə var, x kvadrat üstə 2x. Belə bir tənliklərdə həmişə müəyyən bir əvəzləmə aparmaq lazımdır. Mən də t-yə əvəzləmə aparmışam. Yəni x kvadrat üstə gəlsin 2x-a bir t demişəm verən x q-da üstə x-a 1 t demişəm. T deyəndən sonra mən bura t yazandan sonra t-3 baxın. Bura t yazdım, bura t yazdım. t-3 * t+2. Həmin ifadəni mən qeyd eləmişəm sizin burada. t-3 t^2-nin hasilin -4 olduğunu bizə verib. Özü verib ki -4-dür. -4-ü deməli bunu vurub atsam, məndə alınar ki t^2-t x2 = 0. Mən bu ifadəni vuruqlara ayırsam, vuruqlara ayırmanın belə bir metodu var. T kvadratının altından T-nin vuruqlarını yazıram. T və T, T-ni T-yə vuran da T kvadrat eləyir. Əgər kim bilmirdisə bu vuruqlaymanı. -2-ni yaratmaq üçün mən belə deyək də, bu ortada -T-ni yaratmaq üçün 2-nin vuruqları 2*1 vur və yaxud da 1*2 ola bilər. Bir dənə işarəsi qalır. Axı -T də orda. Mən 2-nin qabağına mənfi atsam, 1-in qabağına üstə gəl atsam yaranar. Çünki mən bunu çarpanc belə vursaq, -2t + gəlsin baxın üstə burada üstə gəldi 1 qabaq, üstə gəlsin t, -t-ni yarada bilər. Deməli mən bunu düzgün yanaşmışam. t qabağda -2t, -2 yazmışam, t-nin qabağında müsbət 1. Yəni ki bunun bir kökü, indi kökləri tapanda axı bu işarəsini dəyişir. t olacaq müsbət 2. Yəni bu bunun vuruqlara ayırmasıdır. t kvadratı çıxsın t-ni, 2 iki, çıxsın 2-nin vuruqlara ayrılmasıdır. Yəni bu belədir. Fikir verin. Eh, də belə buradan yazım. T - 2, T üstə gəlsin 1-in açılışıdır bu. T qada çıxsın 2, T - 2. Aha. Onda mən kökləri tabandaqı tərsin nə olur? Kökləri bunun olur bir dəfə 2, bir dəfə -1. T bir dəfə 2-nə, bir dəfə -1-ə. Mən T-nə yiyimişdim. Təbii ki, x qada üstə gəlsin 2x-a. Aparıb yerinə yazsaq, aparıb yerinə yazsaq, x qada üstə gəlsin 2x bərabər bir dəfə -1-ə. Bu mənfi 1-i atsam digər tərəfə x kvadrat üstə gəlsin 2x üstə gəlsin 1 olar. O da x + 1-in mötərizə kvadratıdır. Yazmışam. X + 1-in mötərizə kvadratı əgər 0-dırsa, x təbii ki burdan 1-dir. Daha doğrusu -1-dir. Bizdən isə x-i tapmışıq, kökünün birini tapmışıq -1. Bizdən isə müsbət kökü soruşur. Deməli bizə -1 lazım değildi. Lazım değildi. Digər tərəfdən axı biz bilirik x kvadrat üstə gəlsin 2x müsbət 2-yə də bərabər olar. Axı t-ni 2 dəfə kökünü tapmışıq x kvadrat üstə gəlsin 2x bərabərdir 2 tənliyinə lässək 2ni sol tərəfə gətirsək x kvadrat üstə gəlsin 2x - 2 bərabər sıfır alarıq diskriminant həll eləsək diskriminant necə tapırıq b kvadrat - 4ac b bizdə müsbət 2 idi 2-nin kvadratı 4 üst çıxılsın amma burada mənfi 2 olduğu üçün 4ü 1-ə vurub dadır da, da, burada baxıb x kvadrat qabanda 1 var 4ü 1-ə 2-yə vurduqdan sonra üstə gəlsə 8 olur demə yani diskriminantın biz buradan 12 olduğunu görürük Ona görə bunun iki kökünü tapırıq. x1 -b - kök altında d / 2a düsturuna görə -b bizdə müsbət 2 olduğu üçün -2 - kök altında d bizdə deməli 12 kök altında. Kök altında 12-dən də bizdə 2 kök 3 alınır. Bölünsün 2a, yəni 2 * 1 2. Buranı həll eləsək -2 - -2 kök 3 / 2 bizə verir -1 -- kök 3. Yenə biz x-in mənfi kökünü aldıq, yəni bu bizə lazım deyil. Digər tərəfdən isə xəbunun üstəgəli var. -2 üstəgəlinin 2 kök 3 / 2. Buradan da anlıırıq ki, 2-yə ixtisardan təbii ki, sonra kök 3 - 1. Bəli, bu müsbətdir. Kök 3 - 1 ədədi müsbət ədəddir. Yəni bizə lazım olan kök budur. Kök 3 - 1 kök 3 - 1-in biz harda görürük? E variantı bizim düzgün cavabımızdır bu sualda. Digər sual. Digər sual nümunəsi belə bir Maraqlı bir tənlikdir. Mən düşünürəm ki, bu çətin sualdır. Deməli, x y cütü verilmiş bu ifadənin, yəni tənliyin, belə deyək, həllidir. Yəni biz bir də burada bir dənə tənlik görürük, amma iki dənə məhsul görürük. Bunu biz məcbur bir məhsula görə həll etməliyik. Təbii ki, burada x kvadratı falan görürük. Bunu buradan biz x kvadrat kvadrat bir tənlik, kvadratik bir tənlik yaratmalıyıq. Əgər x y bunun cütüdüsə, Demek böyle çıkıyor ki, bunun bir y hali var. Yani bir y kökü var, bir x kökü var. Ona göre bizden ele x üstü gelip y soruşur. İndi ben neyi ne yapacağım? Ben burada kvadrat bir tenlik yaralacağım. x'a göre. Bakın x kvadratı 10 da var. X, yani ben ne yaralacağım burada? x e, belə deyək ax kvadratı kvadrat tənlik budur. Üstə gəlsin bx üstə gəlsin c yaradacam. a x kvadrat üstə gəlsin b üstə gələcək. Bu kvadratdakı tənliyi düsturudur. Təbii ki, bunu da hamı bilir yəqin ki. İndi mən bunu yaratmaq üçün məndə x kvadratın üstü də var. x kvadrati. Çıqılsın. Mən götürəcəm bilərəm x-a x-a görə y-ləri yığacam. Yəni -3x bir də 3x. X-lər burdadır. Başqa yerdə x yoxdur. Burdan da mən - mənfi 3-ü sələ atsam olacaq e, x-i təbii ki, x x-i də sələ atsam Mərtəzədə olacaq 3y - 3, 3 şəklində. Bir də diqqət eləsas, görəcəksiniz. -3x və müsbət 3x-i mən x-i mötərizə xaricən çıxarsam, mənfi ilə, mənfi ilə təbii ki. Olacaq mötərizədə 3y - 3 vurulsun x. Burası da hazırdır. Yəni bx b-si burada bizdə belə çıxır ki, 3y - 3-dür. Yəni a-sı 1, x kvadratı yerindədir, çıxılsın b-si 3y - 3 vurulsun x. İndi bir də qaldı c. C də bizdə yerdə qalanlardır. Yəni x-dan aslı olmayanlar. X olmasın. X olmayanlar da bizdə 5y kvadratı üstə gəlsin, y üstə gəlsin 5-dir. Yəni bu ifadə ümmlikdə, baxın, baba burada yazdığım yerdə. Ümmlikdə bunlar bu bir C-dir bizim üçün. Kvadrat tənlikdə bir C-dir. Aha. Ona görə mən kvadrat tənliyin diskriminantını tapıb sıfıra bərabərləyəcəm ki, y kökünü tapım oradan. Aparıb yerinə yazıb x kökünü təbii ki alacam. Əsas y-ı almaqdır. İndi diskriminantı alırıqlanda biz bilirik ki B-nin kvadratı. B, B bizdə bu boydadır ifadədir. Yəni 3y - 3-dür. 3y - 3-ü kvadratda yüksəlsək 9y - 18 y üstə gəlsin 9 alarıq. Təbii ki bunu da hamı bilir. Yəni çox qırdalığa getmirəm mən. 3y - 3-ü mötərizə kvadratını təbii ki hamı bilir. 9y kvadratı - 18y 3 üstə gəlsin 9. -a. Aldım. Sonra mən bilirəm ki B kvadratı - 4ac idi axı diskriminant. 4-ü mən a-ya vursam təbii ki a1-dir. C-yə vursam, yəni bu ifadəyə vursam, 5y kvadratı üstəgəsin y üstəgəsin 5-ə vursam, alaram bunu. i çıxılsın, təbii ki çıxılsın. 20y kvadratı çıxılsın 4y çıxılsın 20. Bunu da aldıqdan sonra mən bunu sıfıra bərabərləmalıyım. Bərabərlədim sıfıra. Mən burdan 9y kvadratından 20y kvadratdan çıxsa -11y kvadratını alaram. 10, 18 -18y e, çıxılsın 4y - 22 y, y alaram. Və 9-dan da 20-ni çıxanda -11 alaram. Mənfiyə bölmüşəm, almışam müsbətini. Mənfiyə bölmüşəm. Ondan sonra mən təzədən 11-ə bölsəm bunları, hər birini 11-ə bölsəm, y² + 2y + 1 = 0. Biz də bunu baxan kimi təbii ki, kim bilirsə biləcək artıq. y² + 2y + 1 də y + 1-in mötərizə kvadratıdır ax ah, y + 1 mötərizə kvadratı 0 dursa, y buradan -1-dir. Deməli y -1 imiş. y-nin -1 olduğunu tapandan sonra işimiz asanlaşır. Aparıb burada yerinə yazsaq, verilmiş tənlikdə yerinə yasaq, y-a -1 verirəm sadəcə. y-a -1 versəm, x kvadratı, onsuz da y yoxdur, x kvadratı. y-a -1 versəm, olacaq nə? ax ah, burada çıxdır, üstə gəl olacaq. Üstə gəlsin, eee, deməli nə? Ən yaxşısı biz burada verək. Bax burada çevirmişəm. Orda verək lap azan olsun. Deməli x kvadratı. Burada yazsam y-a -1 versəm, baxım mötərizədə isə y-ı versəm olacaq mənfi -6. -3-ü -3-dən -3 çıxanda -6dır. Amma qabağında da mötərizə mənfi var. Ona görə müsbət 6x. X kvadratı üstə gələsin, 6x yazmışam. Deməli bu vermiş C-də, yəni 5y kvadrat üstə gəl y üstə gəl 5-də y-a -1 verirəm. -1-in kvadratı da 1 eləyir. 5 olur bura belə 5 üstə gəlsin. Amma sıfır olacaq çıxılsın -1 üstə gəlsin 5. Bu da bizə 10-dan bir çıxanda müsbət 9. Onda mən bu tənliyi almış olaram. x^6x^9 = 0. Ağ verilmiş ki, ifadə bərabər 0 verilib. Bərabər 0. Bu da görünür ki, bunu da biləcəksiniz yəqin ki, x^6x^9 x+3-ün mötərizə kvadratıdır. x+3-ün mötərizə kvadratı nədir? -3-dür təbii ki, kök. x = -3 aldıq. Deməli y -1 x də bərabərdir -3 aldım. Onda məndən nəyisə soruşur? x + y soruşur. x bəz də mən bizdə deməli -3, üstə gəlsin amma çıxılırdı, çıx -1. Bu da bizə nə verir? -4. -4 bizim cavabımızdır. Yəni bizim cavabımız D variantıdır. Belə bir e, sonuncu suala baxırıq. Bərabərsizliklərdən uyğunluq testidir. Bərabərsizlik sistemindən, bərabərsiz sistemindən bir uyğunluq testidir. Nə deyirik? E, deməli, uyğunluğu müəyyən eləyin. Yəni burada biz alacağıq tutaq ki, cavabları 1, tutaq ki, məsələn, A ilə B. Bax belə bu şəkildə. İndi mən birinci bərabərsizliyi araşdırıram. Birinci bərabərsizliyi araşdırıram. Fikir ver. Modul x üstə gəlsin x-də üstə gəlsin x >= 0. Siz bilməzsiniz ki, böyük nədir? Bir də böyük bərabər nədir? Böyük bərabər olduqda, yəni bu kökə 0 daxil ola bilər, məsələn. Amma böyük olduqda 0 daxil olmayacaq. Və yaxud da bunun kiçiyi də doğrudur. Kiçikdir və yaxud da kiçik bərabərdir. Yəni bura birinci üçün, birinciyə baxıram. Birinci üçün, birinci sualda 0 daxil olacaq. Çünki e, mən x-a fikir verin. Fikir verin x-a burada 0 yazsam, burada 0 yazsam, burada 0 yazsam. 0 ilə 0-ların cəmi 0-dır və 0 sıfır, 0-dan böyük bərabərdir işarədə düzgündür. Onda 0 daxildir bu köcə. Aha. Yəni baxın, fikir verin. Məsələn, E variantını daxil eləyə bilməyiblər. D variantı daxil eləməyiblər. Məsələn, B variantı daxil eləməyiblər. Onda ağlanan C qalır ta, fikir verin. Aha. İndi, indi mən bura nə qeyd edirəm? 0-ı müəyyən elədim. İndi mən araşdırıram ki, bura -1 Tutaq ki də məsəl üçün -1 daxildirmi? -1 qoysam, təbii ki. Bura mənfi qoy qoysam -1. Axı burada x-in e, mənfi moduldadı, müsbət olacaq. Müsbət olacaq, amma burada digər tərəfdə x-i boş veriblər. Yəni -1 olacaq. Bu birnə, müsbət birnə, mənfi bir götürəcək özünü. Bir dənə kvadrat qalacaq. Kvadratda da istəyirsən mənfi qoy, istəyirsən müsbət qoy. Onun söz də 0-dan böyük olacaq. Hətta 0-ın özünü qoyanda da. Yəni 0-a bərabər olacaq. Onda belə çıxır ki, bu mənfi qiymətləri də ödəyir. Müsbətləri də təbii ki ödürür. Müsbətə heç yox olmaq deməz. Çünki müsbətə mən 1 qoysam, 1 qoysam, 1 qoysam, elə 3 böyük olacaq 0-dan. Deməli, mən birincinin araşdırdım ki, 0-ı ödürür və mənfi müsbətləri də ödürür. Deməli, hər şey ödürür. Yəni bu hardadır? Mənfi sonsuzdan müsbət sonsuza C-ni ödürür. Deməli, 1-ə bir dənə C uyğun gəldi. Keçirəm ikinciyə. Fikirlərin, ikincini hə araşdırıram. İkincidə kiçik bərabərdir. Kiçik bərabərdirsə, təbii ki, kiçik bərabər deyibsə 0 bunu ödürür. Yenə 0 bunu ödəyəcək. İndi mənfi 1-i yoxluyuram. Mənfi 1-i mənfi 1-i bura qoysam modula olacaq müsbət 1. Bura müsbət 1. Bir. Mənfi 1-i qoysam mənfi 1. Bir. Bunlar bir-birini götürdü. Mənfi 1-i bura qoysam kvadratın yerinə. İstəyirsən müsbət qoy, istəməsən mənfi qoy. Həmişə 0-dan böyük olmalı idi, amma bu bizə deyir axı 0-dan kiçidir. Deməli, mənfilər bunu ödəmir. Mənfilər bu bərabərsiliyi ödəmir. Mənfilər ödəmir. Məndə mənfilər ödəmirsə onda səndən e, baxın e variantıdır. C variantı onsuz da təbii ki bura gədənməz. Sonra məsələn b variantıdır. Bunlar olan biz c variantı onsuz da bura gədənməz. Bunlar qaldı. Bir dənə qalır a, bir də qalır b. İndi sıfır axımını ödəyir. Bunu ya Bu, b-dən baxın sıfırı burdan ayırsın. Sıfırdan niyə qırılsın ki? Ona görə bizim cavabımız bir dənə a variantıdır. Yəni niyə oldu? Məsəl müsbəti yoxlayıq. Yəni, müsbət 1 qoysaq axı 3 sıfırdan kiçik deyil. Deməli bunu ödəyən yeganə bir həll var. O da a variantda qeyd olunub. Ancaq 0 ödür bunu. Bu şərti ancaq ikincisi 0 ödür. Ona ikinci sualın cavabı, baxın fikirlərin A-da qeyd olunub. Mən də yazıram A. Üçüncü. Burda fikirlərin diqqətlə baxın, böyükdür 0 verib. Yəni bərabər yoxdur. Bərabər yoxdursa, təbii ki, burada artıq siz cavabı görürsünüz hansıdır? 0 ala bilmir də belə çıxır ki. 0 ala bilmirsə, təbii ki, A getdi, C getdi, onlar ola bilməz. İndi baxaq görək. Eee bu 0 ala bilmir başqa digərlərinin görə ala bilərmi? Təbii ki, birinci dən mən anlaşıdırmışamsa, burada da hər bir şey ala bilər. Birincidə əgər mən demişəmsə hər bir şey ala bilər. Burada da mantıq olaraq belə dolandır. Amma indi yoxlayaq. Mənfi 1 versəm modla müsbət 1 olacaq. Mənfi 1 versəm bura mənfi 1 olacaq. Mənfilər götürdük. Mənfi 1-in kvadratı istəyirsə müsbət 1-in kvadratı. Həmişə 0-dan böyükdür. Deməli bu hər bir şeyi alır, amma 0-a alınmır. Yəni hər bir şeyi alır üçüncüdə. Amma 0-a almır çünki bərabərlik bərabərdir işarəsi yoxdur. Ona görə də çıxırıq ki, bizdə B variantına baxın hər bir şeyi alıb 0-da qırılıb. Onda B-ni də mən 3-cüyə yazdım. Deməli ola bilər ki, 1-ci sualın cavabı C, 2-ci sualın cavabı A-ya, 3-cü sualın cavabı B-yə uyğundur. Uyğunluq testində yəni bu formada yazacaqsınız. Belə. Hələlik bu qədər. Təbii ki, videonun digər hissələri də olacaq. Aktivlik olsa, təbii ki, videonu dostlarınızla paylaşa bilərsiniz. Maraqlı rəy bölümündə rəylər yaza bilərsiniz. Öz həll üsullarınızı yaza bilərsiniz. Təbii ki, riyaziyyat çox şahxal elmindir, çox həll elmindir. Burada rəy bölümündə öz e, həllərinizi yazsaz, təbii ki, mən də bəyənərəm. Məncə də xoş olar. Hələlik bu qədər.